Bu şəhərdə kimsə yoxdur 3 il ard-arda ölkəmizdə yerli və xarici əsərlər arasında ən çox satılan bir əsər olur. Və belə qərara gəldi ki, Xəzər televiziyasından bu gözəl əsər əsasında bir serial işlənilsin və 32 hissədən ibarət olan bu serial tezliklə tamaşaçıların ixtiyarına veriləcək. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin keçirdiyi sorğu əsasında ən çox satılan kitabın müəllifi kimi Rövşən Abdullaoğlu mükafata layiq görülüb. Ən çox oxunan müəllif nominasiyasında qalib seçildim. Bu qalibiyyətin, bu mükafatın əslində mənə bir mənəvi tərəfi çox önəmlidir. Bu o deməkdir ki, ölkəmizdə oxucu sayı artmaqdadır. Bu o deməkdir ki, ölkəmizdə ədəbiyyata, kitaba dəyər verən insanların sayı gün-gündən artmaqdadır.